tarixə, xüsusən orta əsrlər tarixinə baxdıqda şərqə ələlxüsus. Burada bilirsiniz ki, bütün qurulan dövlətlərin, istər Osmanlı olsun, istər Səfəvilər olsun, istər digər dövlətlər olsun, ideologiyanın tərkibində mütləq və mütləq din rol oynayıbdır. Yəni, belə deyək ki, hətta indiki təbirlə desək, hətta teokratik dövlətlər də adlandırmaq olardı onları. Çünki bilirsiniz, həmin dövlətlərdə şəriət hökmlərinin idarə olunurdu, qazılıq və s. Yəni, bu o deməkdir ki, dinin insanların, insaniyyətin, bəşəriyyətin idarə olunmasında. Ümumiyyətlə, çox qabağa getmək istəmirəm. Elə dinlərin yaranış, belə deyək ki, mahiyyəti də ondan ibarətdir. Xüsusən, səmavi dinlərin nazil olması və digər dinlərin də insanlar tərəfindən formalaşdırılması, nəsə mahiyyəti insanları idarə etməkdir. Ona görə də inanc müstəsna rol oynayır. Bilavasitə, çünki insanın fitrətindən gələn bu bir məsələdir ki, qanunlara tabi olmaq, ilahi bir varlığa inanmaq və inam da insanın həm əməlində, həm yaşamında, həm cəmiyyətdə formalaşmasında, istənilən sahəyə onun meyllənməsinə və yönləndirilməsində inanc böyük amillərdən məhz birincisidir. Aha. O baxımdan bizdə də bu dinin vətəndaş cəmiyyətindəki rolu həqiqətən böyük